Hazırda çox vacib, düzdür, qeyri-rəsmi formada da olsa, Avropa Siyasi Birliği yeni siyasi bir blok bu günləri rəsmi olaraq Praqada belə desə elan edildi, ilk rəsmi sammiti başladı. Belə olan halda, sizcə Azərbaycanın bu bloka qoşulmaqla Prezident İlham Əliyevin dünya ictimaiyyətinə, dünyada orada bir çox lider ölkələr var, verəcəyi mesajlar nə olacaq orada verəcəyi mesajlarla? Təşəkkür edirəm. Praqa samitində bugün əldə olunacaq nəticələr əslində həm də bu yeni bir sizin vurğuladığınız kimi blokun bundan sonra dünya siyasətində hansı yeri tutacağı ilə bağlı müəyyən qənaətlərin yaranmasına imkan verəcək. Biz dünən də bildirmişdik ki, əgər bu görüş xüsusən də Avropa Birliyi üçün mühüm olan bir regionda söhbət Cənubi Qafqazda gedir. Yəni bilirsiniz ki, Cənubi Qafqaz Avropanın enerji təhlükəsizliyində çox önəmli bir yer tutur və xüsusən də Rusiya-Ukrayna savaşından sonra bu əhəmiyyət daha da artıb və belə bir ərəfədə Avropa Birliyinə daxil olan ölkələr eyni zamanda onlara daxil olmayan ölkələrin iştirakı ilə keçiriləcək bir samit, toplantı Cənubi Qafqaz regionunda mühüm bir münaqişənin həllinə nail olacaqsa və yaxud da ki, bu münaqişənin həlli istiqamətində real bir addım atmağa nail olacaqsa bu, həm də Praqa samitinin ilk təməl daşlarının atılması demək olacaq. Mən ümidliyəm ki, çox uğurlu bir gün olacaq və artıq bu ilkin elə sizin də vurğuladığınız, yaydığınız kadrlardan da görünür. Artıq böyük ehtimallar var idi ki, hansısa qüvvələr bu dəfə də Nikol Paşinyanın Rəcəb Tayyib Ərdoğanla görüşünün baş tutmasının qarşısını ala bilərlər, ümumiyyətlə bu samitə getməsinin qarşısını ala bilərlər. Ancaq biz hal-hazırda yayılan məlumatdan gördük ki, görüş baş tutdu. Əslində, bu görüşün baş tutacağı ilə bağlı dünən Ermənistandan verilən mesajlar artıq çox şeyi deyirdi. Ermənistan baş naziri Paşinyan elan eləmişdi ki, o Praqa samitinə məhz sülh üçün gedir. Eyni zamanda keçmiş həmkarlarını da, keçmiş Ermənistanın sabiq dövlət başçılarını da ittiham eləmişdi ki, onlar Qarabağlı, Dağlıq Qarabağ Azərbaycan ərazisi kimi tanıyıblar. Yəni, bir növ ictimai rəyi indidən bugün atacağı addımlara hazırlamaq məqsədi güdürdü. Mən bugünkü görüşə çox ümidliyəm və ümid edirəm ki, bugün həm elə qeyri-rəsmi keçirilən görüşdəki o atmosferdən də, o bədən dillərindən də biz müşahidə elədik. Orada iştirak edən, ilkin yayılan fotolarda kimlərin iştirak elədiyi də çox önəmliydi. Siz bilirsiniz ki, belə bir görüşün keçirilməyi, yəni dörtlü görüşün keçirilməyi daha çox sentyabrın 14-15-də əslində Şanxay Əməkdaşlıq Təşkilatına nəzərdə tutulurdu. Ancaq Paşinyanı elə qərbin himayəsi ilə o prosesi pozdular və məqsəd doydu ki, bax, bugün çox qərb platformasında Paşinyanın görüşünə nail olunsun. Və qərb artıq razılıq verib və Rusiya tərəfinin də ilkin reaksiyaları məlumdur. Yəni, böyük ümidlər var ki, nəhayət ki, bu görüş bugün bu samitin nəticələri, xüsusən də keçiriləcək görüşlər. Bundan sonraki mərhələdə Azərbaycanla Ermənistan arasında sülh prosesinin daha sürətli aparılmasına, sülh sazişinin imzalanmasına çox uğurlu bir təkan olacaq. Elxan bəy, bu axşamki görüşdə, dörd tərəfli görüşdə sülh müqaviləsinin imzalanmasına dair konkret bir addım olmasa belə, sülh müqaviləsinin bəndlərinin yerinə yetirilməsinə dair konkret bir irəliləyiş görəcəyik yəni bu axşam. Bugün artıq keçirilən görüşlərin özü artıq irəliyə doğru bir nəticədir. Təkrar edəyim, indiyə qədər belə görüşlərin baş tutmasına maneçilik törədilirdi. Ancaq Ermənistanın xüsusən də 12-sindən 13-sinə keçən gecə sərhələrimizdə elə bu görüşləri pozmaq məqsədi ilə törətdiyi təxribatlara cavab olaraq Azərbaycan Silahlı Qüvvələrinin, Azərbaycan ordusunun keçirdiyi uğurlu əməliyyatlar artıq Ermənistan cəmiyyətinə və Ermənistan siyasətçilərinə çox ciddi şəkildə təsir göstərib. Onları Azərbaycanla sülh sazişini imzalamaqdan başqa yollarının olmadığı faktı qarşısında qoyublar. Onlar çox yaxşı başa düşürlər ki, əgər sülh sazişi imzalanmayacaqsa, bu sərhədlərdə onların davamlı şəkildə təzyiq altında saxlanmasına gətirib çıxaracaq və nə qədər ki, Azərbaycanla sərhədlərini müəyyənləşdirməyiblərsə də, istənilən sərhədlərimiz istiqamətində açılan atəş bizə əsas verəcək ki, biz addım-addım o postlarımızı yenə də irəli çəkək və Ermənistan bunun onların daha ağır faciələrlə gətirib çıxaracağını çox yaxşı anlayır və elə hesab edirəm ki, elə son 3 həftə ərzində Rusiya, Türkiyə və Azərbaycan rəhbərliyinin Ermənistan hakimiyyətinə davamlı təzyiq və basqıları, burada həm hərbi, həm də siyasi basqılardan gedir, o nəticəni yaratdı ki,
bugünkü görüş baş tutdu və yəqin ki, axşamüstü Erdoğanla Paşinyan görüşündən də biz cərəhçili mesajlar alacaq. Mən yeri gəlmişkən bir məsələni xüsusilə xatırlatmaq istəyirəm. Siz bilirsiniz ki, Qərb uzun müddət idi ki, Türkiyə ilə Ermənistanın sərhədlərinin açılmasına çalışırdı, münasibətlərin qurulmasına təşəbbüs göstərirdi. 2014-cü ildə bu bir kitab çap olub, Birləşmiş Ştatların dövlət katibi xanım Hillary Clintonun. Mən çox istəyirəm ki, oradakı o detallardan bir epizodu xatırladım. Orada Clinton 2009-cu ildə bu sürüxdə keçirilən görüşün detallarını yazıb. Yəni necə? Və o, orada Ermənistan tərəfinin görüşə razılaşıb, ancaq həmin gün görüş ərəfəsində o prosesi necə pozduğunu çox detallı şəkildə qeyd edib. Yəni, özü pozub, yoxsa kiminsə təsiri ilə? Ermənistan tərəfi şübhəsiz ki, təsirlə pozulub və orada o Ermənistan Xarici İşlər Nazirinin necə çıxılmaz durumda qaldığı, ümumiyyətlə otel otağından kənara çıxmadığını və artıq ümumiyyətlə bu görüşün baş tutmasına çalışanları necə pis vəziyyətdə qoyduğu haqqında çox yaxşı bir xatirələri var. Yəni, belə bir proses bu dəfə də ola bilərdi. Ancaq biz onu görürük ki, artıq Ermənistanın qərb himayədarları belə artıq Azərbaycanla sülh sazişinin imzalanmasının gərəkli olduğunu yaxşı başa düşürlər. Bu, Avropanın enerji təhlükəsizliyi üçün çox vacibdir. Çünki elə o vaxtda Hillary Clinton da vurğuluyurdu ki, Avropanın enerji təhlükəsizliyi üçün Cənubi Qafqazdakı münaqişə mütləq şəkildə həllin tapmalıdır. Əsas odur ki, indi biz bu istiqamətdə daha real addımların atıldığını müşahidə edirik. Elxan bəy, Cenevrə görüşündən Praqa samitinə qədər ki, ərəfədə, ümumiyyətlə, diplomatik danışıqların intensivləşdiyi dövrdə erməni mediyası çox aktiv olaraq Azərbaycanın tələblərini iddia edərək müəyyən bir bəndlər irəli sürmüşdü. Bundan əvvəl irəli sürən 5 prinsip əsasında. Onlar arasında qanunsuz erməni birləşmələrinin çıxarılması, Zəngəzur dəhlizinin açılması istiqamətində addımlar atılması və itkin düşmüşlərin, hərbiçilərin aqibəti ilə bağlı. Həm də sərhədlərin müəyyənləşməsi. İndi xüsusi görüş ərəfəsində önə çıxarılan başlıqlar idi bunlar. Belə olan halda axşamki görüşdə, dörd tərəfli görüşdə məhz belə desək, bu bəndlərdən birinin konkret həllinə dair qərar veriləcəyini gözləyə bilərik. Mən ümidliyəm. Ümidliyəm ki, hansısa bir bəyanat olacaq, hansısa mesajlar olacaq. Artıq bu qədər, bu ən geniş bir platformadır. Üstəlik də Avropa platformasıdır. Yəni, hansı ki, Paşinyanın özünü burada daha rahat hiss edəcəyi bir platformadır. Əgər Şanxaydan yayındısa və indi artıq Avropa platformasında bu görüşə başlayıbsa və orada da öz cəmiyyətinə məhz Praqaya sülh məqsədi ilə getdiyini elan eləyibsə və bunun da məsuliyyətini anlayırsa, mütləq şəkildə Paşinyan hansısa addımlar atmalıdır və bu görüşlər həm də əlbəttə ki, bir öhdəlik yaradan görüşlərdir. Və bugün bu qədər Avropa ölkəsinin iştirakı ilə keçirilən bir samitdə tərəflər növbəti dəfə sülh mesajları verəcəksə və növbəti ərəfədə kimlərsə bu sülh prosesini pozmağa çalışacaqlarsa, bu artıq həm də bu tədbirdə iştirak edən dövlətlərin özünün sərt qınağı ilə tuş gəlməsi demək olacaq. Azərbaycan çox arxayındır və Azərbaycan müharibədə udmuş tərəf kimi sülh masasının məhz tezliklə və indi qurulmasında çox maraqlıdır. Bilirsiniz ki, Azərbaycan işğaldan azad etdiyi ərazilərdə böyük tikinti quruculuq işlərinə başlayıb və ora milyardlarla vəsait yatırılıb. Yəni, biz heç bir halda yenidən müharibənin, savaşın başlanmasında maraqlıq deyilik. Əksinə, biz 2020-ci ildə hərbi qələbəmizi artıq diplomatik masa arxasında da biz konkret nəticə ilə yekunlaşdırmaq istəyirik. İnşallah buna da nail olacaq. Elxan bəy, bu səhər Praqada Charles Michel ilə Prezident İlham Əliyev görüşdü və orada da bir daha vurğulandı ki, növbəti ayda da üç tərəfli görüş keçiriləcək. Hər əslində görüşlərdə də əl gücləndirmək məsələsi var. Biz növbəti ayda Brüsselə daha güclü formada getmək üçün bu axşamki toplantıda necə davranmalıyıq? Biz bütün şərtlər, Rəhman bəy, bizim lehimizədir, xeyrimizədir və dünən indi Vəfa xanımın da xatırlatdı. Müəyyən qüvvələrin hansısa formada təzyiqi ilə qarşılaşa bilərik. Yəni təzyiq göstərmək istəyərlər əslində. Mən çox istəyirəm ki, o qüvvələri biz açıq deyək. Yəni indi hal-hazırda kim mane olur? Bilirsiniz, bizim cəmiyyətdə çox yanlış olaraq bu fikir tirajlanır və xüsusən də sosial şəbəkələr üzərindəki Rusiya prosesi tormozlayır. Mən bu qənaətdə deyiləm, ilk gündən o fikirdəyəm ki, əksinə Qarabağ məsələsi Rusiya ilə Qərbin yeganə uzlaşa biləcəyi münaqişədir. Yəni, Ukrayna-Rusiya savaşında
Qərbin böyük baskılarına məruz qalan Rusiyada hal-hazırda Cənubi Qafqazdakı münaqişənin həllinə bir növ Qərblə diyalog təması kimi baxır və o eynən Qərb qədər də maraqlıdır ki, hətta Qərbdən daha çox maraqlıdır ki, proses sülhdən yekunlaşsın. Çünki bilirsiniz ki, 2020-ci ilin 10 noyabrında imzalanmış atəşkəs razılaşmasının zəmanətçisi həm də Rusiya və Rusiya prezidenti Putindir. Əgər Rusiya sülh məramlarının, əgər burada sülh missiyasını yerinə yetirməsinin şübhə altına alınmasını istəmirsə Rusiya, o mütləq şəkildə bu münaqişənin həllində maraqlıdır. Üstəlik, Ukrayna savaşından sonra Rusiyanın yaxın şərqlə əlaqələrini təmin eləyəcək yeganə dəhliz kimi Azərbaycan və Azərbaycan üzərindən bilirsiniz ki, Türkiyə çıxış, İrana çıxış qalır ki, Rusiya daha çox maraqlıdır ki, bu quru dəhliz işə düşsün. Onun yaxın şərqdəki hərbi bazalarından əlaqə saxlamaq imkanı məhz bu nəqliyyat kommunikasiya xətlərinin açılmasından sonra bu xətt üzrə mümkün olacaq. Rusiya amdan çox maraqlıdır. Üstəlik, əgər sülh sazişi imzalanacaqsa və Rusiya tərəfi də elan eləyib, bir neçə gün əvvəl biz baş nazirin müavini Averçukun müsahibəsinin yayıldı və orada o açıq şəkildə Rus tərəfinin nə istədiklərini, ümumiyyətlə pərdə arxasında hansı danışıqların olduğu haqqında çox detallı bir müsahibə idi, fikirlərini bildirdi. Rusiya maraqlıdır ki, münaqişə həll olunsun, ancaq Rus sülh sazişi imzalansın, ancaq sülh sazişində elə müddialar yer alsın ki, Rusiyanın Ermənistanda qalıcılığı təmin olunsun. Bu da o noyabr sazişində göstərilib. Konkret olaraq 9-cu müddada göstərilir ki, Azərbaycanın qərb rayonlarını Naxçıvan Muxtar Respublikası ilə bağlayan bütün nəqliyyat kommunikasiya xətləri açılır. Onun təhlükəsizliyini Ermənistan təmin edirsə, həmin nəqliyyat kommunikasiya xətlərindən nəzarət Rusiyanın Federal Təhlükəsizlik Xidmətinə həvalə olunur. Yəni, Rusiya bu nəqliyyat kommunikasiya xətlərində nəzarəti öz əlində saxlamağa çalışır və bundan sonra da çalışacaq. Bugün Azərbaycanla Ermənistan arasında sülh sazişinin imzalanması Rusiyanın və Rus sülh məramlılarının dərhal bölgədən çıxması demək deyil. Əksinə onlar çalışacaqlar ki, elə sülhün zəmanətçisi kimi Rusiyanın iştirakı qalsın və əlbəttə biz də çox arzuluyuruq ki, Türkiyə bu prosesdə fəal iştirak eləsin, onsuz da bilirsiniz ki, Rusiya ilə Türkiyənin ikisinin sülhə monitoring mərkəzi Qarabağda fəaliyyət göstərir və atəşkəsə nəzarət məhz o monitoring qrupu vasitəsilə həyata keçirilir. Yəni, biz desək də ki, bu prosesi pozmağa çalışırlar, biz prosesi yalnız son vaxtlar Qərbin pozmağa çalışdığı meylini daha çox görürük. Çünki biz deyirik ki, münaqişə bitib, Rusiya deyir ki, münaqişə bitib, Türkiyə deyir ki, münaqişə bitib, yalnız Qərb, Fransada münaqişənin bitmədiyini deyən, Birləşmiş Ştatlarda münaqişənin bitmədiyini deyən və üstəlik də ATƏT-in Minsk qrupunu yenidən dirçətməyə çalışırlar. Qarabağdakı bir qrup terrorçu separatçı hansısa status tələb edilə, biz bu bəyanatları yalnız Qərbdən eşidirik. Elə son 13-dən 13-dən keçən gecə sərhədlərimizdə baş verən təxribat zamanı biz Rusiyanın mövqeyini bir mənalı şəkildə gördük. Rusiya prezidenti səviyyəsində elan olundu ki, baş verən hadisələrin Qarabağa heç bir aidiyyatı yoxdur və bu, Azərbaycanla Ermənistan sərhədlərində baş verib. Üstəlik, KTMT-nin, hansı ki, Ermənistanla eyni hərbi ittifaqdadır, blokdadır, KTMT-nin mövqeyini gördük, onun da bəyanatı bir mənalı şəkildə Azərbaycanın müdafiəsi yönündə qurulmuşdur və sabah, bilirsiniz ki, artıq, bugünkü samitin ardında sabah artıq Sankt-Peterburqda da MDB dövlət başçılarının qeyri-rəsmi bir görüşü nəzərdə tutulur və həm Əliyevin, həm də Paşinyanın da həmin görüşdə iştirak edəcəyi gözlənir. Yəni, bugün əldə olunacaq nəticələr, Praqada əldə olunacaq nəticələr sabah Rusiyada bir balazada daha da inkişaf elətdiriləcək və heç bir halda biz Avropa platformasında olan görüşlərlə Rusiyada keçirilən görüşləri bir-birinə qarşı qoymamalıyıq. Çünki istənilən görüş, hətta bugün keçiriləcək görüşlərin də təməlində indiyə qədər elə Rusiyanın özündə və Rusiyanın vasitəsi ilə əldə olunmuş sənətlər, təməl sənətlər kimi götürülür. Söhbət 10 noyabr atəşkəs razılaşmasından gedir, 11 yanvar razmasqlara görüşündən gedir. Eyni zamanda 26 noyabr Soçi bəyanatından gedir ki, münaqişənin həllində hər üç sənət təməl sənətlər kimi götürüləcək və orada da
nəqliyyat kommunikasiya xətlərinin açılması bir mənalı şərt olaraq qoyulub ki, ortaya. Elxan bəy, biz indiyə qayıtsaq, amma hazır ki, vasitəçi görünür ki, Avropa platforması, Avropa İttifaqıdır ki, yəni Brüssel vasitəçiliyi yenidən ələ alıb, istər Birləşmiş Ştatlar da qərb blokunda yer aldığı üçün Birləşmiş Ştatların da biz burada vasitəçiliyini görürük. Belə olan halda Ermənistanın qərbə meyil eləməsindən əlbəttə ki, daxildəki müxalifət də narahatdır. Çünki müxalifət də Rusiya meyillidir. Yəni müxalifət üzərində Rusiyanın təsiri artıq danılmaz bir faktdır. Belə olan halda Praqa samitindən həmən sonra Ermənistanda müxalifətin hərəkətlənəcəyini demək olar. Bilirsiniz, Rusiya öz qüvvələrini son 2 ildə Paşinyana təzik məqsədli ayrı-ayrı vaxtlarda fəallaşdırsa da, biz son vaxtlar Rusiyanın öz qüvvələrini məqsədli şəkildə geri çəkdiyini görürük. Söhbət burada Kaçaryanın başçılığı elədiyi o revanşistlər ki, deyirik ki, xüsusən də keçmiş separatçılardır. Siz baxırsınız, onlar əvvəlki fəallığı göstərmirlər. Yəni, onlar özləri, Rusiya özü belə maraqlıdır ki, Azərbaycanla sülh sazişini məhz qərb yönümlü Paşinyan imzalansın. Çünki Rusiya məhz Paşinyanla sülh sazişi imzalandıqdan sonra haqq hesab seçməyə planlaşdırır. Əgər Ermənistan cəmiyyətində bu sazişin əleyhinə çıxacaq qüvvələr baş qaldıracaqlar, sanki onlar revanş istəyəcəklərsə ki, bu da görünmür və son hadisələr də göstərir ki, Ermənistan cəmiyyəti hədsiz dərəcədə qorxub və onlar sülh sazişinin imzalanmasında maraqlıdırlar. Bununla belə, elə revanşistlərin lideri Kaçaryanın bir neçə gün əvvəl elan etməsi ki, Qarabağ ermənilərin Azərbaycanla danışıqdan başqa çarəsi qalmayıb. Onlar Rusiya ilə müttəfiqlik münasibətlərini artıq onlara heç birinə gətirməyəcəyini deyirlər. O, Türkiyənin təsirinin azaldılmayacağı qənaətindədir. Qərbin artıq Azərbaycanı və Türkiyəni müdafiə etdiyi fikrini müdafiə elə. Yəni, Ermənistandakı revanşistlərin başı olan kəs bir komandan özü məğlub əhval ruhiyyəsindədirsə, demək, onun tərəfdarlar heç bir halda uğur qazana bilməz və bu gerçəkliyindən də onlar barışmaq məcburiyyətindədirlər. Rusiya bu mərhələ üçün prosesi tormozlayıcı rol oynamaq istəyində olmayacaq. O çalışacaq ki, əldə olunan nəticələr nəyin bahasına olursa olsun sülh müqaviləsinin imzalanmasına gətirsin. Çünki sülh müqaviləsi imzalanacağı təqdirdə Rusiyanın qazancı daha çox olacaq. Rusiya prosesi niyə tormuzlasın ki? Və üstəlik də biz axı Türkiyənin və Azərbaycanın münasibətlərini bilirik. Əgər biz Azərbaycan rəhbərliyinin və yaxud da Türkiyə rəhbərliyinin hər hansı bir elə Rusiyanın addımlarına narazılığını eşitmişmi? Yox, ayrı-ayrı xırda hadisələr olsa da, xüsusən də sülh məramlarının fəaliyyəti ilə biz son vaxtlar artıq bu etirazları da görmürük. Və xüsusən də bayaq bir kadr yayıldı orada, elə siz göstərəndə. Orada vurguladınız ki, görüşdə Makron iştirak edib, amma Makronla yanaşı həm Erdoğandır, həm də Macaristan başnaziri Orbandır. Həm Erdoğan, həm də Orban. İkisi də NATO-da yer alan ölkələrin həm də Rusiya ilə əməkdaşlıq tərəfdarı olan ölkələrin rəhbərləridir. Onun özü elə o fotonun özü çox şey deyir. Yəni, mən heç bir halda artıq bugün keçiriləcək Praqa görüşü ilə bundan sonraki mərhədə olacaq Rusiyadakı görüşləri qarşı-qarşıya qoymağın tərəfdarı deyiləm. Əksinə çox ümidliyəm ki, uzlaşma əldə ediləcək və bu iş Ermənistanla nəhayət ki, sülh sazişinin imzalanması istiqamətində real addımların atılmasının şahidi olacaq.